Burada yaşayırsınız? Bəli. Maşallah. Burada yaşamaq nətər çətin deyil. Qışı çətin olar da, yaya yox. Qışı çətin olar, yaya yox. Eviniz haradır bəs? Ömür elə bura. Hə, odur, hə. Daşlar. İstiliyi nə edirsiniz bəs? Nə ilə istədirsiniz? Silik nəf yandırır da, nə buxarı. Nəf yandırırsınız. Hə. Allah köməyiniz olsun. Nəfli məmləkətdir də. Hə. Azərbaycanı tanıyırsınız? Bakını, Azərbaycanı. Yox da mən tanımanam. Heç bir eşitməmisən? Eşitmişəm addan. Hə. Özüm tanımanam. Bakı da üst məmləkət. Üf, Hə, tanımanam yox. orada bizim də eynidir, eyni. Mən oradan gəlmişəm. Sağ ol, salamat qal. Sən də sağ ol. Sağ ol. Villa zat xoş şeydir. Görsən insanlar yaşayanda, xoşbəxt olanda daşın arasında da olur. Ah, yaşayışdır bax o. Görürsünüz. Biri nəm cocuq odası, uşaq evi, biri nə bilim qonaq otağı. Bax, bax, bax. Kəndi vandal görürsüz. Ya məni azad et,